pandemiyaya baxmayaraq heç bir sosial layihə təxirə salınmadı. Bu il büdcə xətti ilə reallaşan sosial layihələr ötən ilə nisbətdə daha çoxdur. Şəhid ailələri üçün bu il rekord sayda 1500 mənzil istifadəyə veriləcək. 20 il orduda qüsursuz xidmət etmiş hərbiçilərə isə bu il 400-dən çox mənzilin verilməsi nəzərdə tutulur. Məcburi köçkünlər üçün nəzərdə tutulan sosial dəstək tədbirləri də bu il rekord səviyyədə olacaq. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin əməkdaşı Nazilə Alməmmədovanın sözlərinə görə, bu il 7000-dən çox məcburi köçkün ailəsinin mənzil məişət şəraitinin yaxşılaşdırılması nəzərdə tutulur. Artıq bu məqsədlə, yəni may ayının 28-də Qobu Park 3 yaşayış kompleksi istifadəyə verilib ki, burada tikilən binalar hər biri özəl sektor tərəfindən inşa olunmuşdur. Artıq Qobu Park yaşayış kompleksinə məcburi köçkün ailələrini yerləşdirilməsinə başlanılıb. Hazırda karantin rejimində Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələrinə əsasən onların tətbiq etdiyi preventiv tədbirlər nəzərə alınmaqla ailələr arasında püşkatma keçirilir və onların yeni mənzillərə köçürülməsi təmin olunur. İlin sonuna kimi isə Bakı və Sumqayıt şəhərləri üstünlüyü təşkil etməklə ölkənin bir neçə şəhər və rayonunda minlərlə mənzil məcburi köçkünlərə təqdim ediləcək. Abşeron rayonunda Stansiya Sumqayıt deyilən ərazidə 3000-dən çox mənzil, sonra Bakı şəhəri ərazisində Ramana qəsəbəsində 1500-dən çox mənzil, Ümiddə və Xocasən qəsəbələrində, yəni yeni mənzillərin tikilməsi nəzərdə tutulub. Eyni zamanda Samux rayonunda mənzillər tikiləcək. Füzuli rayonunda fərdi evlərdən, Ağdam rayonunda isə yaşayış binasından ibarət olan məhəllə istifadəyə verilir. Tikilərək məcburi köçkünlərin istifadəsinə veriləcək. Ünvanlı sosial yardım alanların sayı da artırılıb və 85 min ailəyə çatdırılıb. İşsizləri, o cümlədən qeyri-formal sahədə işləyənləri dəstəkləmək, pandemiyadan zərər çəkmiş sahələrdə çalışan insanlara maddi yardım göstərmək və digər məqsədlər üçün təqribən 3 milyard manat vəsait nəzərdə tutulub.